Mürəkkəb çətin reliefə malik olan Kəlbəcər rayonunun yollarını keçib Laçın rayonu ərazisinə daxil olmuşuq. Laçın rayonu bu nöqtədən başlayır. 29 ilin həsrəti onlar üçün bu gün sona yetəcək. Laçın rayonu xoş gəlmisiniz. Bu da Laçın. Torpağım, vətənim. Qurban olum sağ, şükür gəlib görürəm bu evimi, bu divarı, daşı görürəm. Budur torpağa, evə, ocağa həsrət. Budur Laçına olan sevgi. Uçub dağılan evindən qalan sadəcə quru divarlardır. Bugün Allahın böyüklüyünə şükür. Mən gəlmişəm, öz məhləmdəyəm, öz evimdəyəm. Yanıbsa da onun daşı, divarı, hamısı mənim üçün doğmadır, əzizdir. Mən bugün hər tərəfə baxıram, sağa, sola, meşələrimiz, bulaqlarımız, düzlərimiz, doğma yerlərdir. Baxıram, ürəyim açılır. Nə xatırlayırsan bu evdə? O cavandığım gəlir gözüm qabağına, indi yaşa dolmuşam. Buradan çıxanda mənim 28 yaşım var idi, indi 58 yaşım var. Qapı hansı idi? Qapı, burada plaşatka var idi. Buradan plaşatkadan qalxırdıq, ora ayna bənd idi. Oradan bu evə, o evə belə keçirdi. Bura yataq otağı idi, ora qonaq otağı idi. Bura ayna bənd idi. Ehtiram Mehdiyevi bu balaca həyətə ən şirin anların xatirələri qaytarıb. Deyir, bundan sonraki arzularımı burada qurub reallaşdıracam. Arzu eləyirəm, oğlumun toyunu burada eləyim, bu məhlədə eləyim. Qismət olarsa eləyərik inşallah. Vətən doğulduğun yerdən başlayır. Onlar da vaxtı ilə məcburən tərk etdikləri, doğulduqları torpağa ayaq basıblar bugün. Mən bugün çox istəyərdim ki, sağımda atam, solumda anam gəlsin və mən onlarla bir yerdə bu yerləri ziyarət edeyim. İndi onların məzarları vətəndir. Bura Bakı da vətəndir, amma qəribdir onların məzarları. Təbii ki, biz sevinclə yanaşı, eyni zamanda kədər hisslərini də keçiririk. Çünki bizim yurdvamız, evlərimiz hamısı dağıtılıb. Demək olar ki, daş üstündə daş qoyulmayıb. Lakin buna rəğmən biz bu dağılmış evlərimizi, kəndlərimizi, şəhərlərimizi hamısını yenidən qurub, orada həyatı tezliklə bərpa etməliyik. Bugün azad edilmiş torpaqlarda böyük infrastruktur obyektinin təməli qoyulur ki, torpaq həsrəti yaşayanların məskunlaşması tez baş tutsun deyə. Laçın aeroportunun tikilib ərsəyə gəlməsi quruculuqdan, inkişafdan xəbər verir. Bu aeroportun inşa edilməsi ilə Laçın və ətraf rayon ərazilərinin insanları bu ərazilərdə məskunlaşmasına, tez bir zamanda məskunlaşmasına şərait yaradacaq.